Assalamu alaikum, qadırlı ütbaşlar. Daha halasa 4 kildə yengilikləri danışırsa davam edəmiz. Özləmizin çala ağaçda muayki açıldı taza. Bu muaykədə giləməm yuq bərədəkərlə yine. Giləm yuq hizmətlərəm var. San muaykəmiş idi bir də. San muayki özləyəcəm yuq keçsə yine bol aradı. 10.000 son bilən. Suxoy tuman kisəm var. Prisosları babi də yine. Prisosları adı yine durdu yine. Karşıları giləməm yuq bərələ. Giləmi kvadratını 5.000 somla yuq bərələ. Əp gəlib, əp barıb bəriş içində 5.60, 5.000 somun içində olan giləmləri yuq bərələdi. Maşillər əmin de özləriniz biləsilə içi, deyişi. Yəni, yəni, damazla olsa səl xımmat rəq buladı. Kobotla, nələ, matizə buladan olsa da arzda rəq buladı. Bu gəlişlər də olur, baxalar əmməsi. Ləkin, yəni, haqqa yeri 4 kül boylab. Giləmləri özləri haqqa etərlər, yəni yuvan bərib, dastavki mətbərlər, 5.000 somun içində kvadratı. Yine. Yine şu muayki. Edirisə gələ adam olsaq, edirisimiz Çalabaşda. A380 yolun boyunda yine. Xalacanlar Rusiyada durub, başqa yerlərdə durub, plastik yapıldacaq bərzəklərə bola deyən dünya variantları var. Bir anda da biton gedən düşük gələ varış. Özbekistan tərəfdən gəlir, biton gedən düşük gələ var adına. Taz açıldı bir de metan beləsə şunu ötkəndən yoldan çəf tərəfdə özü avtomobildə biraz azıl tutdu yine. Bir an tərəfdə biraz azıl tutdu avtomobildə. Bir an tərəfdə Cidəli Şorahandan gələ varış. Ekranlara telefon nömrələri kaldıramız. Demala bağlaşıb desəklə bolar. Etibarlanışı rahmet. Sağ salamat olmak videolarda görüşmeyeceğim.